Dəyərli müştərilərimiz, xoş gördük sizləri. 4 sot yarımın içində şəxsi tikili evimiz, kupçalı evdir. Evimiz görün ki, mətbəx hissəsindən çəkiliş getdi. Bu bizim geniş qonaq otağımızdır. Maşallah olsun. Evimiz çox böyükdür. Əşyalı satılır evimiz. Çox səngərən gözəl evdir. Yerləşmə yeri Binə qəsəbəsi mərkəzdə. Məktəbə, bağçaya, yola, hər bir tərəfə yaxın bir yerdə yerləşir. İnşallah da həyətində göstərəcəm. 4 sot yarımın içindədir. Evimiz koridor sistemlidir. Bir yataq otağımızdır. Evimiz çox geniş, böyükdür. Maşallah olsun. Burada yerləşir ikinci yataq otağımızdır. Evimiz əşyalı satılır dediyim kimi. Çox gözəl yerləşmə yeri super. Sanitar sanuzel qovşağıdır. Keçən inşallah evin çölünə sizi tanış eləyim. Evimizin çöl görünüşüdür. Bax, bağlı, bağçalı, həyətində manqalı. Çox geniş həyətdir. Navesinə kimi var. Navesin içindən də gördüyünüz kimi ağac birbaşa bitib. Manqal hissəsidir. Yerləşmə yeri Binə qəsəbəsi. Kupçalı evdir. Evimizin qiyməti 128 min manatdan çıxıb. Evimiz yerləşir Binə qəsəbəsində. İnşallah əlaqə saxlayın, profildə nömrəmiz var. Allah xeyrini versin.